Salam, inisiyativde xoş gördük. 7 iyun bu saatte olan xəbər buraxılışını təqdim edirik. Fransa və beynəlxalq ictimaiyyət Ermənistandan minalanmış ərazilərin xəritəsini verməsini tələb etməlidir. Bunu Fransanın deputatı xanım Frederik Duman özünün Twitter hesabında etdiyi paylaşımında bildirib. İkisi jurnalist olmaqla 3 mülki şəxs Azərbaycanın Kəlbəcər rayonunda minaya düşərək həlak olub. İstər Ermənistanda, istərsə də Azərbaycanda mülki şəxslər münaqişə girovu olmamalıdır. Hər iki tərəf beynəlxalq hüquqa əməl etməlidir. Fransa və beynəlxalq ictimaiyyət Ermənistandan minaların bastırıldığı ərazilərdə yerləşmə xəritəsini verməsini tələb etməlidir, deyə Fransalı deputat paylaşımında qeyd edir. PKK liderlərindən biri İraqın Mahmur şəhərindəki terror təşkilatının lideri Selman Bozkır zərərsizləşdirilib. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan öz Twitter səhifəsində yazıb. Türkiyə Prezidenti bildirib, Türk Milli Kəşfiyyat Təşkilatı PKK liderlərindən birini Mahmurdakı terror təşkilatının lideri Dr. Hüseyn Kod adlı Selman Bozkır'ı zərərsizləşdirdi. Bu əməliyyatın müvəffəq olmasında əməyi olan hər kəsə xalq adından təşəkkür edirəm. Dövlət başçısı qeyd edib ki, Türkiyə Mahmuru terrorçular tərəfindən bir növ inkubasiya mərkəzinə çevrilməsinə icazə verməyəcək. Terrorizmin qarşısını almağa davam edəcək. Əməliyyat zamanı Selman Bozkır ilə birlikdə daha iki silahlı zərərsizləşdirilir. Türkiyə-Gürcüstan-Azərbaycan formatı əməkdaşlıq və geosiyasi layihələrin həyata keçirilməsinin yaxşı nümunəsidir. Bunu Gürcüstanın Xarici İşlər Naziri David Zalkalyani İmedi telekanalının efirində yayımlanan İmedinin həftəsi proqramında deyib. O, oxşar formatın Gürcüstan, Ermənistan və Azərbaycan arasında da yaradılmasının mümkün olduğunu istisna etməyib. Tbilisi diyaloq üçün bir növ platforma ola bilər. Bu platformada hər üç ölkə üçün faydalı ola biləcək turizm iqtisadi layihələrin müzakirəsini aparmaq olar və konkret layihələr ölkələr arasında etimadın dərinləşdirilməsi vasitəsinə çevrilə bilər, deyə Gürcüstan Xarici İşlər Naziri vurğulur. Vətən müharibəsində itkin düşmüş daha bir hərbçimizin nəşi tapılıb. Bu barədə Respublika Hərbi Prokurorluğunun mətbuat xidməti məlumat yayıb. Müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu əskər Məsimov Əkbər Yunisoğlunun meyidi tapılaraq şəxsiyyəti müəyyən edilməklə aidiyyatı üzrə verilməsi üçün zəruri tədbirlərin görülməsi təmin olunub. İtkin düşmüş digər hərbi qulluqçuların olduqları yerlərin müəyyən olunması məqsədi ilə əməliyyat istintaq tədbirlərinin icrası davam etdirilir. Eləcə də axtarış qrupları tərəfindən hazırda intensiv işlər aparılır. Bugündən Azərbaycanda koronavirus əleyhinə Pfizer peyvəndinin tətbiqinə başlanılır. Həmin vaksinin istifadəsinə Bakı Sağlamlıq Mərkəzində və Mərkəzi Klinik Xəstəxanasının ambulatoriyasında başlanılır. 18 yaşından yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna bilər. Bunun üçün vətəndaşlar randevu.itz.gov.az saytına daxil olaraq COVID-19 vaksini randevu elektron xidmətindən istifadə etməklə onlayn qaydada növbə götürməlidir. Peyvəndin birinci dozası vurulduqdan 28 gün sonra ikinci dozanın vurulması üçün təkrar qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Çünki ilkin müraciət zamanı artıq ikinci doza üçün də eyni saat aralığına və məkana avtomatik elektron növbə verilir. Ukraynanın Odessa şəhərində keçirilən qarışıq idman növləri üzrə dünya çempionatının qalibi Azərbaycanlı idmançı olub. Çempionatda Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun yetirməsi Nicat Yusifov finalda erməni əsilli rəqibi Qriqoryan Artura qalib gələrək 70 kg çəki dərəcəsində dünya çempionu olub. Çempionat iyunun 3-dən 6-sına kimi davam edib, yarışda dünyanın 16 ölkəsindən 800 idmançı iştirak edib. Bu saatda olan xəbər buraxılışını təqdim etdik, özünüzdən müğayət olun, görüşərik.